Salam əziz abituriyentlər, sizi yenə də abitur saatında xoş gördük. Bugünkü dərsimizdə biz sizinlə ümumi qabiliyyət testində olan testlərin içərisindəki məsələlərdən təşkil olunmuş bir dərs hazırlamışıq. İndi gəlin sizinlə birlikdə bu məsələləri nəzərdən keçirək. Bizə belə bir məsələ verilibdir. Məsələni mən sizə şərtini oxuyaq və lövhədə izahını verim. Hər bir üzvü öncəki üzvdən bir qədər artıq olan 4 üzvdən ibarət olan ardıcıllıq verilmişdir. Bizə verilibdir A1, A2, A3 və A4. Yəni 4 üzvdən ibarət olan ardıcıllıqdır və deyildi ki, ikincidən başlayaraq hər bir üzvü özündən əvvəlkindən bir qədər artıqdır. Deməli A1 olduğu kimi qalır yerində. A2-nin əvəzinə biz yazırıq A1 toplansın 1. Sonra A3-ü götürürük. A3 bərabərdir. Yazarıq A2 toplansın 1. Bu bərabərdir. A2-nin qiymətini yerinə qoyarıq. Yəni onlar A1 toplansın 1 topla 1. Bu bizə verir A1 toplansın 2. Sonra götürürük A4-ü yazırıq. A4 bərabərdir. Özündən əvvəlki A3-dür. Toplansın 1. Və bu yenə bərabərdir. A3-ün əvəzinə biz göstəririk A1 toplansın 2-ni. Yazarıq A1 toplansın 2. Üstə gəl, deməli 1-in özü. Bu bərabərdir A1 topla 3. Və məsələnin sonrakı cümləsini oxuyuruq. Bu ardıcıllığın hər bir 4 üzvünün ədədi ortası 7,5-ə bərabərdir. Biz bilirik ki, ədədi orta onların cəminin sayına bölünməsi deməkdir. Deməli, göstəririk. A1 toplansın A2, toplansın A3, toplansın A4. Bölünsün 4 rəqəm olduğuna görə 4 bərabərdir 7,5. Və bunların hamısının qiymətini yerinə qoyuruq. A1-in özü qalır yerində, plus A2-nin əvəzinə biz yazarıq A1 toplansın 1, plus A3-ün əvəzinə yazarıq A1 toplansın 2 və A4-ün əvəzinə A1 toplansın 3. Bölünsün 4, bərabərdir 7,5. Tənasüb üsulundan istifadə edirik. Yəni sayırıq 1, 2, 3, 4. 4 dənə A1 var. Yazırıq 4, A1 toplansın. Burada 1-in üstəki gəldik 3, 3-ün üstə 3 eləyir 6, bərabərdir. Həmin 7,5-i vururuq, deməli 4-ə. Buradan yazarıq 4A1, adi tənlik kimi həll edirik. 7,5-i 4-ə vurduqda bizdə eləyir 30 və tənlik qaydasından demişik ki, bərabərin bir tərəfindən digər tərəfinə keçdikdə işarə əksinə dəyişir. Burada plus olduğuna görə digər tərəfə keçdikdə eləyir 6 və bu bərabərdir 24. Buradan A1 bərabərdir, 24-ü bölürük 4-ə, alırıq 6. Biz aldıq ki, A1-imiz 6-dır və A2-nin üstünə 1 gəliriksə, bu eləyir 7. A3-ümüz üstünə 2 gəliriksə, eləyir 8 və A4-ümüz üstünə 3 gəliriksə, elədi 9. Bizdə məsələnin şərtində deyilir ki, verilmiş ardıcılığın 2 ən böyük üzvünün ədədi ortasını tapın. 2 ən böyük üzvü dedikdə, bizdə ən böyük üzvlər A3-lə A4-dür və ədədi orta yenə cəminin sayına bölünməsidir. Bu bərabərdir nəyə? A3-ümüz bizə verilibdir, biz tapmışıq A3-ümüz 8-dir. A4-ümüz 9-dur. Yəni yazarıq 8 toplansın 9 bölək 2 bərabərdir. 17-ni bölürük 2-yə. Yenə bu bizə verir. 17-ni 2-yə böldükdə alırıq 8,5. Deməli, bizim məsələnin cavabı olur. Cavabımız C variantı.
Növbəti məsələyə baxaq sizinlə. İkinci məsələmizi nəzərdən keçirdirik. İkinci məsələdə bizə tənlik tipli bir məsələdir. Yəni bizim tənliyimizdə deyilir ki, x bərabərdir 3a çıxılsın 8-dir və y-in qiyməti verilibdir. X ilə y-in bərabərliyinin düzgün olduğunu biz yoxlamalıyıq. Dediyimizi sizinlə yazaq. Yəni x bərabərdir 3a çıxılsın 8 və y bərabərdir mənfi a plus 4. Bizə soruşur, deyir, x bərabərdir y olduğunu tapmalıyıq. Yəni, bunun düzgünlüyünü yoxlamalıyıq. Buradan görürsünüz ki, x-in əvəzinə öz qiymətini yazırıq. Yəni, 3a çıxılsın 8. Bu bərabərdir. Y-in öz qiymətini qoyuruq. Mənfi a toplansın 4. Buradan yenə tənlikdir. Yəni, məçul ədədləri bir tərəfə, məlum ədədləri isə bir tərəfə keçirdirik. Ona görə yazırıq 3A, mənfidirsə digər tərəfə keçdikdə olur müsbət, bərabərdir 4, 8-imiz yenə mənfidir, digər tərəfə keçəndə olur müsbət. 3A-nın üstə A gəldiksə eləyir 4A, 4-ün üstə 8 eləyir 12. Deməli, A bərabərdir. 12-ni bölürük 4-ə, aldıq cavabımız 3. Beləliklə, bizim misalın cavabı olur D variantı. Növbəti məsələni sizinlə müzakirə edək. Bu səfər biz sizdən verilmiş natural ədədlərin cüt və yaxud tək olduğunu yoxlamalıyıq. Onun üçün belə bir məsələ verilibdir bizə. Məsələdə bizə deyilir ki, A, B və C natural ədədlərdir. Natural ədədlər biz istədiyimiz ədədləri göstərə bilərik və bizə deyilir ki, 2A toplansın B, bu bizə verilibdir, tək ədəddir. A toplansın 2C isə verilibdir bizdə cüt ədəddir. Bunun indi tək və yaxud cüt olduğunu yoxlamaq üçün və həmçində sual bizə verilir ki, aşağıda sadanlardan hansı tək ola bilməz. A variantına baxırıq. A variantında bizə verilir A topla B topla C. Bu tək ola bilər, ona görə ki, biz natural ədəd dedikdə istədiyimiz tək ədədləri verərik, cavab alarıq tək. B və C variantları da mümkündür, ona görə ki, hər ikisi B topla C və A topla C-dir. Bunlar da mümkün olan şərtlərdir. Bizdə qalır 2 variant, C variantı. C variantında verilib 2C topla A topla B və D variantı. D variantında verilib 2C topla A toplansın 2B. Biz burada baxırıq. Bizə dedi ki, A toplansın 2C cütdür. Yəni, 2C topla A bizdə verilibdir, cüt ədəddir. Əgər bunlar cüt ədəddirsə, B bizdə təkdirsə, biz bilirik ki, cütün üstə tək gəldikdə bizə verir tək. Məsəl üçün, 2C topla A tutaq ki, 8-dir, 10-dir, 12-dir və s. B-nin yerinə biz versək 3, 5, 7, deməli, nəticədə biz alarıq tək. Bu, mümkün haldır. Deməli, bu cavab bizə əl vermədi. Keçirik digər tərəfə, yenə göstəririk ki, 2C toplansın A bizə məsələnin şərtində deyildiyi kimi cüt ədəddir. Cüt ədəd olduğuna görə 2B, B-nin qiymətini biz tək verəndə, əgər burada göstərsək ki, B-nin qiyməti tək ədəddir, yəni tək ədəd mən verə bilərəm 3, 5 və s. Cütün üzərinə yenə deyirik, tutaq ki, 2C topla A 8-dirsə, mən 8-in üzərinə 3 əlavə eləsəm və yenə də belə desək tək ədəd alırıq. 3-ü 2-yə vurduqda 6 eləyir. 6 da 8-in üstə 6 gəldikdə 14 eləyir. Cüt oldu. Deməli, məsələnin D variantında heç vaxt biz tək ala bilmərik. Bizdən də elə məsələnin şərtində bu tələb olunurdu. Beləliklə, cavabımız D variantıdır.
Növbəti sualımıza baxaq. Bu səfər də bizdən yenə soruşur cüt və təklikdən və verilən şərtlərin belə tipli məsələlərə çox tez-tez rast oluruq. Bizə verilibdir M, N və K natural ədədləri verilib, ancaq belə verilib ki, bunlar bir-birinin ardınca gələn natural ədədlərdir. Məsəl üçün, verilibdir bizə, deyir, M kiçikdir N-dən, bu da kiçikdir K-dan. Bunların kiçikliyi və bir-birinin ardınca gələn natural ədədlərdir. Mən götürürəm, məsəl üçün, 2, 2 kiçikdir 3-dən, 3 kiçikdir 4-dən. Bu rəqəmləri verə bilərik, ona görə ki, bir-birinin ardınca gəldi. Birinci şərtdə bizə deyilirdi ki, M toplansın K, bu cüt ədəddir. Bunun indi yoxlamaq üçün M-in qiymətini mən verdim 2, K-nın qiymətini verdik 4. Bu bərabərdir 6. Biz bilirik ki, 6 bizdə cüt olduğuna görə birinci şərt ödənilir. Sonra götürürük ikinci şərti. İkinci şərtdə bizə deyilir, N toplansın K, deməli verilibdir bizdə tək ədəddir. Əgər bu tək ədəddirsə, biz N-in qiyməti bizdə 3-dür, K-nın qiyməti 4-dür. Üçüncü də 4 gəldikdə yenə elədi 7, şərt yenə ödənildi, elədi 7 tək ədəddir. Üçüncü şərtimiz bizdə verilibdir. Deyilir, N vurulsun K bizə göstərilib ki, cüt ədəddir. N və K-nın cüt olduğu üçün götürürük. N-in qiyməti 4-dür, K-nın qiyməti isə 3-dür. Bu bərabərdir. 4-ü 3-ə vurduqda eləyir 12. Yəni 12 olduğu da bizdə deməli cüt ədəd olur. Və məsələnin şərtində bizdə 3 şərt verilmişdir. Hər 3 şərtdə birinci şərtdə cüt, 2-də tək, 3-də cüt olduğu göstərilirdi. Və biz verdiyimiz qiymətlərə görə eyni şərtin 3-ünü də ödənildi. Deməli, belə çıxır ki, məsələnin cavabı olur D variantı. Yəni, aşağıdakı verilən cümlələrdən hər 3 cümlənin 3-ünün də düzgünlüyünü təsdiq etdik. Deməli, cavabımız oldu bizdə D variantı. Beləliklə, biz sizinlə bugün ümumi qabiliyyət testində verilən müxtəlif tipli məsələləri müzakirə etdik. Hər tipdə olan məsələdən bir nümunə göstərdik və inanıram ki, bu yazdığımız məsələlərin sizə köməyi olar. Beləliklə, bizə ayrılan vaxt sona yetdi. Sağ olun, sağlıqla qalın.